Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ve sellim ve barik ala abdike ve rasulike Muhammed ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Bir mühim, vacib meseleni qeyd edeyim. Bu ehli sünnə ve cema'nın eytiqadıdır. Ehli sünnə ve cema'nın əqidəsinə görə el-mü'min la yekfur bil-ma'asi İlla ıza istahallaha. Ehl-i sünnənin eytiqadına görə bir mümin hər hansı bir günahı halal saymayınca kafir olmur. Ehl-i sünnənin eytiqadına görə mümin hər hansı bir günahı halal görməyincə İslam dinindən çıxmır. Yəni şirkdən aşağı olan nə günahlar varsa, bura böyük günahlara daxildir. Yəni şirkdən aşağı nə günah varsa, əhli sünnə və cəmaənin eytiqadına görə insan o günahı işlətsə, o əməlləri, o haram, o böyük günahları etsə, İslam dairəsindən çıxmır, müsəlman adını pozmur, nə qədər ki o günahı halal saymasa. Halal saydığıdan sonra artıq İslamdan çıxır. Yəni, bir insan içki içir. İçki içmək böyük günahdır. Bir insan içki içir və içki içmək böyük bir günahlardandır. Və bəzi insanlar deyə bilər ki, yəni insan içki içər bir dəfə, iki dəfə və ya üç dəfə, 10 dəfə, 15 dəfə. Artıq illər boyu içməyi dəlalət edir ki, artıq bu əməli halal sayır ki, içir. Bu belə deyil, bu batildir. Yəni, günahı davamiyyətli etmək, böyük bir günahı, içki, zina, fərq eləmir. Hər hansı bir kəbəyir olan, böyük şirkdən aşağı olan günahları davamiyyətli etmək, o demək deyil ki, sən onu halal sayırsan deyə edirsən. Hətta vallahi, bir insan 60 il içki içsə, mudminul xamr, yəni sona qədər içir, alqaçlıq edir. Yəni bütün hər gün içir, səhər içir, gün orta içir, axşam içir, 60 il və 60 il ömrü var cəmisi. Yəni 60 il öləndən sonra, əgər bu insan bunu içdiyi müddətdə o günahın haram olduğunu bilirsə və bilirsə ki, Allah təbarəkə və təala bunu haram edib, lakin o zəifliyindən, yəni öz günahkar olmasını bilirsə və içirsə, o artıq İslam dinindən çıxmır. Yəni, günahın uzun müddət davam etməsi onu halal saymaq dərəcəsinə gətirmir. O demək deyil ki, bu artıq 60 ildir içir, artıq deməli onu halal sayır ki, içir. Xeyr, bu batildir. Həmçin əksi, bir insan zərrə qədər də bətninə, yəni qarnına bir damcı içki salmasa, bir damcı içki salmasa, lakin onu halal saysa, artıq çıxır İslamdan. Heç vaxt içməyib. Necə olur çıxır bəs? Bu adam heç vaxt içki içməyib. Yəni şərab içməyib. Amma çıxır İslamdan. Deməli, insanı İslamdan çıxardan və İslama salan meyar qəlbi əməldir. Halal sayıb saymamağı. Zahiri deyil, yəni xaricdə olan görsənməsi deyil, istihlal, halal saymasıdır. Yəni bu adam bir damcı da içməyib, amma necə olur İslamdan çıxır? Deməli, halal saydı ki, çıxdı, amma içməyib. Deməli, meyar halal sayıb saymamaqdadır. O birisi isə 60 ildir içir, amma halal saymır. Haramdır deyir ona. Yəni bu çox mühüm, vacib, bilinəsi əhli sünnə və cəmə eytiqadıdır. İnsan, bizim əhli sünnə eytiqadına görə, günahı halal saymayınca təkfir olunmur. Halal sayandan sonra, artıq təbii ki, bu ümumi hökmdür ki, yəni o adam kafirdir, lakin şəxs olsa, fərdi insan olsa, şərtlər ödənəndən sonra, maniyyələr qalxandan sonra, insan təkfir oluna bilər. Və bu, Əhl-i sünnənin eytiqadıdır. Bəzi insanlar burada çox böyük xətaya yol verirlər. Bu məsələni düzgün başa düşə bilmirlər.
Elə bilirlər ki, böyük günah edənlər artıq İslam dairəsindən çıxıblar. Hətta ola bilər insanlar var ki, deyir, zina edən necə müsəlman olur? İçki içən necə müsəlman olur? O da müsəlmandır, mən də müsəlmanam. Yəni, ola bilər, yəni, sənin keyfə görə, yəni, sənin rəyinə görə, yəni, sən qəbul etmirsən, sənə xoş gəlmir. Necə o da içir, müsəlmandır, sən içmirsən, müsəlmansan. Yəni, sənə çox şeylər gələ bilər. Lakin Quran sünnə, nas dəlalət edir ki, insan, mömin, günahı halal saymayınca istəyirsən xoşuva gəlsin, istəyirsən xoşuva gəlməsin. Müsəlman, mömin, böyük günahları etdiyi, işlətdiyi böyük günahları halal saymayınca təkfir olunmur, yəni kafir olmur. Haçan olur, nə vaxt ki onu edir və halal sayır. Aydındır? Yəni istihlal şərtdir böyük günahlarda ki sən kafir olasan. Əks halda nə qədər o haram etsən, amma haramın haram olduğunu bilsən, bilərək ki, bu haramdır, onu edirsən, artıq sən İslamdan çıxmırsan, sən hələ müsəlmansan. Sənin İslam adın üzərindədir. Və bu çox mühümdür və ona görə qeyd etdim ki, hətta biləsiz və Allah təbarəkə və təalə istəyirəm ki, eşidənlər üçün faydalı etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.